İmam Baqir deyir ki, İmam Səccadın yanına daxil oldum. Gördüm ki, gözləri irinləmişdi, üzü saralmışdı. Ayaqları uzun müddət ayaq üstə dayanmaqdan şişmişdi. Bədəni zəifləyib taqətdən düşmüşdü. Deyir, onun yanına girdim və onu bu vəziyyətdə gördüm. Mənə dedi, oğlum, o kitabı mənə ver. Deyir, mən ona kitabların arasından birini verdim. O kitab, möminlərin əmiri Əli ibn Əbu Talibin ibadəti haqqında idi. İmam Səccad ona uzun müddət diqqətlə baxdı, sonra isə narahat halda kitabı kənara atıb dedi, babam Əli ibn Əbu Talibin ibadətinə kim tab gətirə bilər? O, bununla İmam Baqirə əməli və praktiki şəkildə cavab vermək istəyirdi. İmam Məhəmməd Baqir atasının əməl dəftərinə və ibadətinə baxar, deyərdi, mən harda, atamın ibadəti harda? İmam Səccad isə səcdə edənlərin ağası, deyərdi ki, uçsuz bucaqsız okeanın qarşısında bir damla kimidir. Digər imamlar da öz məqamlarını zikr edəndə dərhal demək olar ki, eyni tərzdə belə deyərdilər. Allahın rəsuluna və Əliyə gəlincə isə onların öz üstünlükləri var. Əslində onlar üçün ayrıca bir hesab var. Bizim əməllərimizə gəlincə, bizim üçün yazılmış hər bir şey babamız Əli ibn Əbu Talibin əməl dəftərindədir. Və sir hardadır? Həqiqətən bu məsələlər Əhl-i Beytin sirlərindəndir. Biz isə bunu bilmirik.